Salam əziz dostlar, hər birinizi xoş gördük. Bu günləri biz sizinlə yenidən Alfred Adlerin müəyyən görüşləri haqqında danışmağa çalışacağıq. Ötən videodan xatırlayırıqsa, Alfred Adlerin həyatda baş verən hadisələri mənalandırmaq baxımından olan bəzi görüşlərini danışmağa çalışmışdıq. Bu günləri də elə həmin mövzu ətrafında danışacağıq. Alfred Adlerin qeyd etdiyi 3 məsələ var, 3 şərt var ki, deyir o şərtlər əsasında insan həyatı mənalandıra bilir. Yəni o 3 şərtə riayət edərsə, o 3 şərti lazımlı şəkildə qura bilərsə özü həyatında, belə olan halda həyatı doğru şəkildə və düzgün şəkildə mənalandıra bilər. Bu şərtlər hansılardır? İndi onları diqqətinizə çatdıracağıq. Adlerin qeyd etdiyi şərtlərdən birincisi budur ki, deyir insan dünya adlı qəribə bir planetdə yaşayır. Və bu planetin deyir xüsusiyyəti elə bir xüsusiyyəti var ki, onun deyir həm çətinlikləri, məhdudiyyətləri ilə bərabər eyni zamanda insanlara açdığı imkanlar da var. Və bunlar hər ikisi eyni zamandadır. Dünya insana həm məhdudiyyətlər verir, eyni zamanda da müəyyən bir imkanlar verir. Və insana düşən budur ki, birinci şərtdə dünyanın verdiyi imkanlardan maksimal şəkildə faydalanmağa çalışsın. Təbii ki, bu faydalanmaq o cür olmalıdır ki, dünyanın qoyduğu məhdudiyyətləri də unutmadan. Yəni insan məhdudiyyətləri nəzərə alaraq hər hansısa bir plan qurmalıdır. İnsan həyatda faydalı olması üçün Adler qeyd edir ki, bunlara diqqət yetirməyə borcludur və eyni zamanda deyir həyatda bu imkanlar ki var insanın üzünə açır, həyatın verdiyi, dünyanın verdiyi imkanlar ki insanın üzünə açılır, deyir elə həddə olmalıdır ki, insan təkcə özünü düşünməsin, ətrafında olanların da, ictimai mühitin də formalaşmasında səy göstərməlidir. Birinci mərhələdə yəni əsas məqsəd budur ki, həyatın sıxıntılarının da var olduğunu insan bilsin və eyni zamanda insanın əlinə düşən fürsətlərdən də xəbərdar olsun. İnsan da buna səy göstərsin. Adler qeyd edir ki, insan həyatda əlinə düşən fürsətləri, həyatla bağlı olan məsələlərdə elə incəliklə yanaşmalıdır ki, sanki bir riyazi məsələ həll eləyir, riyaziyyat həll eləyir. Necə ki, riyazi məsələdə insan nəyisə həll eləyəndə müəyyən xırda bir xətaya yol versə belə, müəyyən xırda bir səhvə yol versə belə doğru, düzgün nəticə ala bilməyəcək, sonuna gedib çata bilməyəcək. Onun dediyinə görə həyat da bu cür nədir? İnsan həyatda xırda bir səhvə yol verərsə, müəyyən problemlərlə həyatla bağlı qarşılaşa bilər. Ona görə deyir, həyat məsələsində, həyata dair, həyatın həqiqi şəkildə anlamlı, mənalı keçməyini istəyirsə insan, elə deyir, riyazi məsələni necə həll etmək lazımdırsa, həyat məsələlərinə də bu cürlə diqqət yetirsin insan. Adler qeyd edir ki, insan həmçinin zəif varlıqdır. Və insanda deyir, belə bir xüsusiyyət var ki, insan hər hansısa bir məsələdə qərar verirsə, o qərarın təsiri özü ilə bərabər ətrafına da, ətraf mühitə də təsir eləmək imkanlarına sahibdir. Ona görə də deyir, insan qərar verəndə hər hansısa bir işdə bacardığı qədər diqqətli olmağa çalışmalıdır. Adler bundan əlavə qeyd edir ki, deyir, insan həyatda hər hansısa bir məsələdə çıxış yolu tapırsa, deyir, mümkün deyil ki, qüsursuz olsun. Yəni ola bilər insan hər hansısa bir həyatda çıxış yolu, həyatda mənalandırmaq baxımından ola bilər hər hansı bir xətaya yol versin, səhvə yol versin. Ancaq deyir bu o demək olmamalıdır ki, insan geri çəkilsin. İnsan həyata dair hər hansısa bir addım atmasın. Deyir bu o anlama gəlməməlidir. Bundan sonra ikinci mərhələni qeyd edir Adler. Adlerin ikinci mərhələsi deyir birgə işdir. İnsanların bərabər şəkildə birgə işləyib bir-birlərinə qarışmağıdır. Bu çox əhəmiyyətli bir məsələdir. Burada insan belə deyək, fərdiyyətçi həyatdan çıxıb sosial həyata, sosial cəmiyyətə inteqrasiya eləməyə çalışmalıdır. İnsan həyatını mənalı şəkildə əgər qurmaq istəyirsə, həyatını mənalı keçirtmək istəyirsə, mütləq şəkildə bu olmalıdır. Mütləq şəkildə onun dostu olmalıdır. Mütləq şəkildə onun öz yaxınları ilə, ailəsi ilə və ailəsindən kənar digər insanlarla olan münasibəti qurmalıdır. Və
birgə vəhdət şəklində birgə yaşayış, birgə iş görmək budur ki, insanlar bir-birlərinin halından xəbərdar olsun. Bir-birlərindən fikirlər bölüşməyə çalışsınlar. Belə olan halda insan həyatında məna tapa bilər. Əgər deyir bu olmasa, bu üç dənə məsələ ki qeyd edirik, ikisini qeyd eləmişik. Əgər deyir bunlar olmasa insanın həyatı mənalı şəkildə keçməyi mümkün deyil. Və deyir insana həyatında sonrakı mərhələlərdə problem yaranmağının əsas səbəblərindən qeyd edir ki, bu üç dənə məsələdir ki, insan bu üç şərtə diqqət eləməyəndə həyatında bir çox problemlər yarana bilər. Üçüncü məsələni də qeyd eləyək. Üçüncü məsələ budur ki, digər cinsə qarşı olan münasibətlərdir, yəni evlilik. İnsan deyir buna da diqqət yetirməlidir. İnsan həyatında deyir bunu doğru və düzgün şəkildə tənzimləməyə çalışmalıdır. Qeyd edir ki, Adilər insan bu məsələyə, qarşı tərəflə münasibət məsələsinə, evlilik məsələsinə necə yanaşırsa, deyir həyatı da o cür nədir. O qeyd eləyir ki, bu üç dənə ki məsələ insan həyatında doğru və düzgün şəkildə tənzimlənməyəndə, deyir insan üçün nə problemlər var, hamısının səbəbi bundan qaynaqlanır. İnsanın psixoloji problemləri, nevroloji problemləri, alkoqolik alışqanlıqlar, narkotik maddələrin alışqanlıqlarının bir əsas səbəbi, əsas təməli bu üç dənə məsələnin insan həyatında lazımlı şəkildə qurulmamağıdır, lazımlı şəkildə istiqamətlənməməyinin nəticəsidir ki, bu kimi problemlər insanın həyatında baş verə bilir. Və son olaraq Alfred Adler bu üç dənə şərt əsasında nümunə göstərir. Nümunələr də bundan ibarətdir ki, bir insan təsəvvür yaradır ki, məsələn, bu üç dənə saydığımızdan heç birinə riayət eləmir. Yəni, sevgi baxımından bir qarşılıqlı əlaqəsi yoxdur, insanlara qarşı sevgi, məhəbbət duymur, iş baxımından qarşılıqlı heç bir kəslə iş qurmur, dostluq anlayışı demək olar yoxdur, çox az, ümumiyyətcə yoxdur və yaxud çox azdır və yaxud özünün iş həyatında da heç bir uğuru yoxdur. Deyir, bu cür olanda insan həyata qorxulu bir yer kimi baxır, dünyaya qorxulu bir yer kimi baxır. Ona görə deyir, həyat az imkan verən və məğlubiyyət və təhlükələrlə dolu bir məkandır. Onun üçün həyat bu cür nədir? Əks nümunəsini də göstərəndə, əks nümunəsini bu cür nə qeyd eləyir ki, məsələn, bir insan həyatında bu üç dənə məsələyə diqqət yetirib. O deyir, həyatı dolu baxır. Həyata sevgi ilə yanaşır, həyatın çətinlikləri onun gözündə çətin kimi görsənmir və həyat onun üçün maraqlı və dəyərlidir. Ona görə də insan gərək bu üç dənə məsələyə diqqət yetirməyə çalışmalıdır. Bu üç dənə məsələ həqiqətən biz din aspektindən də baxsaq, dinin də bizlər üçün buyurduğu əhəmiyyətli məsələlərdən biridir. Təbii ki, din insanın həm öz şəxsi həyatını, həm də ictimai həyata insanı şövqləndirir, istiqamətləndirir. Əgər bunlar hamısı bir yerdə olanda, təbii ki, insan özü də dəyərli olur, onun həyatı da dəyərli olur və insanlıq üçün də faydalı olur. Ona görə də bacardığımız qədər bu məsələlərə diqqət yetirməyə çalışmalıyıq. Bacardığımız qədər öz həyatımızı doğru tənzimləməyə çalışmalıyıq. Doğru qərarlar vermək üçün kimdənsə, məsələn, məsləhət almaq lazımdırsa, kimdənsə məsləhət almaqdan çəkinməməliyik. Eyni zamanda dostlarımızla, yaxınlarımızla, ətrafımızla da olan münasibətləri bərpa eləməyə çalışmalıyıq. Çünki bu günümüzün əsas problemlərindən biri fərdiyyətçi həyat tərzidir. Bir çox insanlar özünə bunu seçirlər. Fərdiyyətçi həyat tərzi seçərək özlərinə bir kənara çəkilib insanın həyatı sanki bir telefondan hər hansı bir sosial şəbəkəyə daxil olub orada vaxt itirməkdən ibarət olub. Təbii ki, belə olan halda da insan həyatdan nə zövq ala bilər, nə də ki, hər hansı bir dad hiss eləyə bilər.